İndi baxın, bayaqları mən bir e, şəkillər göndərdilər və onlarla şəhidin olduğu haqqında, ay nə bilm, belə qorxuq şeylər, Ermənistan hücum elərdi, 24 əsir var, şuran. Bu günün tarixi ilə 8 iyulun tarixindən. Mən dərhal onu mənə göndərənə dedim, link və arqument hardan götürüb? Süz mənbə? O götürdüyü mənbə sildi bunu dedi əzizlər, mən şərhləyəcəm. Baxın, nə baş verir? Biz neçə gündür müharibədən danışırıq. Yeni müharibə ehtimalından danışırıq. Yeni müharibə ola bilərmi? Ola bilər deyirik. Və niyə ola bilər? Çünki yol məsələsi çox əhəmilidir. Təzə yolu Ermənlər Təhril alandan sonra bizim Laçından çıxacaqlar mı? Laçındakı koridorun axırı nə olacaq? 10 kilometrdir, 5 kilometr bu tərəfdən, 5 kilometr bu tərəfdən. Laçını xəbərlər gəlir ki, yandırırlar, unitazlarını belə aparırlar. Biz bilirik, bunlar unitazı da aparan millətdir. Biz bunu tanıyırıq. Amma niyə orada müdaxilə olunmur? Nəyə kimi müdaxilə olunmur? O qədər böyük və təhlükəli bir hal yaranıb ki, Tovuzda 1 kilometrlikdə Əlbəyli kəndində tikintilər gedir. Və yeni rus ə, silahlı bazasının, yeni hərbi bazasının tikildiyi haqqında məlumatlar var və tikinti bir yerdə getmir. Bir neçə mənbəyə baxdım. Vaxtımız azdır, təbii ki, o mənbələri o qədər araşdıra bilmirik, amma bir neçə yerdə tikilir. Və artıq hökumət mediasında da çox ciddi bir təlaş başlayıb. Rusiya Bakı-Ceyhan neft kəmərini və Rusiya Azərbaycanın strateji yollarını, qaz keçən, neft keçən bölgələrini Nə zalətə götürür mü deyə. Çibdən dişələr var Rusiyanıya. Əlbəli kəndin 1 metrliyində, 1 kilometrliyində hər bir baza təsir. Nə? Hədəf Tovuzdur. Hədəf Tovuzdur. Hədəf oradan keçən o resurslardır, o yollardır. Tovuzum işğal eləmək istəyir. Elə bir sürprizi mi var Rusiyanın? Nə ola bilər mi? Niyə olmasın? Kiyevi vuran Rusiyanı olmasın. Hə? Demədilər mi? Azəri Günəşli neft çıraqlı neft bazasını vura bilərik. Yəni bizim neft quyularımızı vura bilərik demədi mi? Tuqind nə idi? Dublin, Dublin. Deliyağın. <coughs> o, JeroNovskində varisi deyillər. Biz onda nəyə reaksiya verdik ki? Dedi, yol olmaz əşi. Amma niyə olmur ki? Kiyevi vurmadılar bura. Kiyev xaraba günündə deyil. O boyda Ukraynanı xarabazlığa çevirmədilər. Demirlər ki, biz Finlandiyanda vura bilərik, İsveçdə vura bilərik. Baxın, Əjdər Tazarda dünən burada oturmuşdu. İsveç vətəndaşıdır, 36 ildir. <coughs> İsveç qorxusundan gecə yata bilmir, Rusiyanı qorxusundan. Eyni qaydada da Finlandiya. Onlar NATO-ya qəbul olundular, düzdür. Vurursan nə olacaq? NATO-nu bura bilməz Rusiya. Rusiya NATO-nu bura bilməz. Amma deyə belə fərz edək ki, vurdu və Yunanlar nə deyir? Deyir ki, Türkiyədə İstanbulun 3 sene törpüsü var. Hərəsində bir dənə raket atarıq. Ə düzdür, Erdoğan onların cavabını verdi. Amma atıla bilər, mi? atıla bilər. Yəni dünyanın ipi o qədər pozulub ki, atıla bilər, mi? atıla bilər. <coughs> Bu qədər təhlükəli bir həddəyik. Nə olacaq bizim e, e, laşında halımız? Nə vaxt açılacaq körpü? Baxın, biz hər gün bunu danışırıq, öz də mütəxəssislərlə danışmağa çalışıram. Ölkədə də bir ciddi bir mütəxəssis qıtlığı var. Yəni bəzi mütəxəssislər də biraz belə pafoslan, euforiya ilə əslində onun verdiyi informasiyada mənim tamaşaçılarımın əleyhinədir. Mən bunu bilirəm. Çünki adam <coughs> nərlədəməklə ona elə gəlir ki, o nə qədər çox nərlədəsə, o nə qədər çox baxacaqlar. Amma elə deyil. Biz tamaşaçılarımıza yanlış informasiya verməməliyik. Mən ona çalışıram və Azərbaycan mediyasını ona dəvət eləyirəm. Bizə illər boyu yanlış informasiya verdilər. İran haqqında Türkiyə haqqında, digər dövlətlər haqqında, Avropa haqqında biz yanlış informasiyalar informasiyalarla dolu olan bir cəmiyyətin yetirmələriyik. Biz burada gözünü yumur deyib İranı şaqqalayacaq, dağdacıq. O biri ordan deyir ki, biz filan belə. O biri deyir ki, Rusiyanı belə eləyəcək, amma görürsən ki, o deyil. Biri Avropanı söyür, bir Amerikanı söyür. Görürsən ki, amma o deyil. Bizə biz əziz tamuşaşlarım, Azərbaycanı Və mən bunu hakimə də səslidirəm. Biz doğru, real və həqiqi informasiyalarla bu ölkəni yetişdirməliyik. Həqiqi informasiya ilə. Anlata bildimmi? Yəni adam paposlu və yanlış informasiyalarla böyüyəndə bizi kimi daq ağzının üstündən bunuranq dəyir və bilmirsən dünya hardadır. Ona görə bizə real informasiyalar vermək lazımdır. Laçından nə olacaq? dəqiq niyə dövlət vermir ki bax 1222 gün qalıb da rus ordusunun buradan rədd olub getməsinə. İndi belə belə çıxır ki nəyin kimi 1222 gündən sonra Rusiya buradan gedəcək. Əksinə Rusiya bura daha da lövbər salır. Ə e, bir informasiya gəldik ki guya Türkiyə hissələri 102-ci bazaya gəlir. Ermənistan təraşdır. Bu nə informasiya siyasətidir? Bu gün deyirlər Ermənistan təraşdır. Ermənilər qorxun, Ermənilər Qafqazı boşaldır. Sabah deyirik ki, ay ruslar gəldi, orada bir baza tikdi və bizim bütün resurslarımızı nəzarətə götürür. Bu nə informasiyadır ki? Bu nə informasiya siyasətidir? Hardan nə isə oxuyuruq. İllahta biz bundan böyük bir şeylər çıxaracağıq deyə buna nə ehtiyac var ki? Biz oturub doğru-düz informasiyaların e ışığında məsələləri analiz eləməliyik. Dünya gerçəkdən o qədər dəyişir ki, ona görə biz doğru informasiya olmalıdır ki, biz o doğru informasiyanın əsasında bir cəmiyyət kimi yetişək. Biz bilməliyik ki, Laçındakı təzə yol nə vaxt istifadəyə veriləcək? Baxın, dünən də bizdə çox maraqlı bir müzakirə getdi, yeni suallar ortaya çıxdı. Bu layihəni bu yol kimin idi asıdır? Bunun pulunun hamısını biz vermişik. Vermişikse niyə vermişik? Laçından necə çıxacaq? Dəhliz bağlanacaq mı? Orada da iki başlı ifadələr var. Biz bunu Azərbaycan xalqına bölüşməliyik. Demirəm axı İlham Əliyev çıxsın, danışsın bunu. Və ya Zakir Həsenov bunu çıxsın, danışsın. Və ya bizim möhtəşəm Ceyhun Bayramov bunu çıxsın, danışsın. Mən bunu demirəm. Mən deyirəm ki, hakimiyyətin içindən, hakimiyyətə yaxın politoloqlar informasiya versinlər. Biri fikirlər versinlər, lob jenerallar danışsınlar. Bizi doğru informasiya ilə təhciz etsələr də biz informasiya sahəti sahəsində bərbad gündəyik. Və bu informasiya təhlükəsizliyi inanın bizə çox ciddi problem yaradacaq. Mənnən deməsi görəcəksiniz. Axırda da bu məsələlərin nəticələri meydana çıxacaq. Bir Əli Həsanov xəttindən bir mətbu siyasiyyət aparılır. Onun nəticələrini biz görəcəyik. Deməli bu dünyada baş verən hadisələrin bizə nəticəsidir. İndi Rusiya orada nə edir, o çox maraqlıdır. Azərbaycanın Müdafiə Nazirliyindən informasiya verilibmi o baza ilə bağlı? Hərbi? Yox, verilməyib. Yaxşı, Azərbaycanın Xarici İşlər Nazirliyinin notası var mə? <coughs> yoxdur. Dövlət Sərhəd Xidmətinə səs deyibmi? O da yoxdur. Yaxşı, bölgələrdəki bizim o gözlərim ki postlarımız var. Bunlardan nə səmə məlumat varmı? Biz ondan da eşitməmişik. Bu məsələ gizli saxlanır. Amma Rusiya orada nə eləyir? Rusiya orada nə iş görür? Rusiya orada bir iş görürsə biz elə bir hakyk qopartmalıyıq. Yeri göyü, hər şey gülşü bir-birinə qatmalıyıq, BMT-ni qatmalıyıq. Sən nə edirsən orada? Sən Əlbəyli -əl kəndinin 1 kilometrliyində nə baza tiksən və bir çox yerlərdə bazarlar tikilir. Hər hansı bir təxribat məsələsi ola bilərmi? Ola bilər. Zaten dünyanın başının qarışmış halıdır. Bu gün Johnson istifa verir. Niyə Johnson istifa verir? Nə üçün Johnsonu getdi, Johnsonu təklədlər. Məsələn, mənə bayaq çox dəyərli və fikirlərinə inandığım bir dostum yazdı ki, <coughs> Johnson Zelenskyy zəngə gəlib və deyib ki, narahat olma, mən burdayam, fərqli bir işə gedəcəm. Belə biraz Azərbaycan sayğıı dedilər bunu bizə. Yəni hə o bir də bizdə bir pıçıltı dünyası var. Az narahat olma. Əlim falan yerə gedəcək. Nə olsun, oradan çıxardılar falan belə. Və məsələn bu son vaxtlar bu Rəvnək Abdullayevin və Cavit Qurbanovun dəstəsi var. Hə, məsələn birdən sən deyirsən ki, Cavit Qurbanov vuruldu. Tap, düzəklər elə. Yox, əvəs Cavit Qurbanov vurulmadı. Əksinə böyük yerə getdi. Və bir başqası deyir, yox, böyük yerə getmədi, vuruldu. Və Rövnək Abdullayevlə adamlar təsəlli babında deyirlər ki, Rövnək Abdullayev iqtisadiyyat nazirinin müavini təyin olundu. Başqa bir xəbər gəlir ki, Rövnək işə girib oradan Mikail Jabbar ona xəbər göndərir ki, gedib evdə kabinet xad yoxdur burada. Gedevində oturub sənə lazım olanda çağıracıq. Yəni bu tipli bir doğrusu mənə biraz gülməli gəldi ki, NATO-ya baş katib gedir Boris Johnson Stoltenbergin yerinə. <laughs> o qurumlarda seçim, təyinat. Ola biraz fərqli olur. Yəni NATO-nun özü deyək ki, o namizətləri verir və dövlətlər, ordular o onu seçir. İndi proseduru dəqiq mənə bəlli deyil, amma Boris Johnson-un NATO-ya başçı atib getməsi haqqında ən azından mənə bir mənbə dedi. Olacaq mı, olmayacaq mı ayrı bir məsələ, amma ə, Boris Johnson Iı, mən bir neçə yerdə də baxdı danışdım. E, düzdür, Barry Johnsonun Fransa ilə, Almaniya ilə problemləri var idi. Barry Johnson çox <coughs> ataq, son dərəcə gözü pək bir adamdır. Cəsur bir adamdır. Yəni, həqiqətən də dənizlərin imperatoru, günəşi sönməyən bir imperiya, bir İngiltərənin çox önəmli bir dövlət adamı olduğunu sübut elədi. Zaten ilk gündən bizim qiymətləndirməmizdə əziz tamaşaçılar xatırlayır. Zelenski bir dünya devidir, Zelenski bir düha kimi yetişdi və Zelenski dünyanın çox önəmli və ən kilit adamlarından biridir və eyni də o ayarda da qalmaqdadır. Amma bu dünyanın ən böyük adamları bu prosesdə meydan çıxdı. Joe Biden, Amerika CIA, yəni mərkəzi kəşfiyyat idarəsi, İngiltərə MI6, İngiltərə kəşfiyyatı və Boris Johnson Yəni Macron-dan, Scholz-dan, o birindən, bu birindən bu adamlar fərqlənir. Həm bunların kəşfiyyatı fərqləndi. Məlum oldu ki, bu İngiltərənin və Amerikanın kəşfiyyat qurumları Rusiyada çox dəqiq işləyir. O məlum oldu. Gününə gün, saatına saat informasiyanı verdilər və bunun həqiqət olduğu meydan açıldı. Yəni gəlmiş ki, Ukraynında xüsusi xidmət orqanları və kəşfiyyat orqanlarının, xüsusilə məxfi orqanlarının verdiyi heç bir informasiya təqsib edilmədi, yalanlanmadı. Şərh yaymadılar, böhtan yaymadılar, Rusiya kimi olmadılar, şərh cəbhəsi olmadılar. Yəni Boris Johnsonun Ukrayna-Rusiya müharibəsində rolu Churchillin 2-ci Dünya müharibəsində rolu qədərdir. Və Boris Johnson indiki dünyanın çox önəmli və biraz da böyük formatda Churchilldir. İngiltərə niyə onu itirdi. Nə baş verdi bilmirəm amma əziz tamaşaçılar, yəni mən bu konplo teoriyələrinlə o qədər haşır neşir deyiləm amma İngiltərənin e, və dünyanı idarə edən o gizli dünya hökumətinin, yəni bilirəm, mən mən ona inanıram ki, dünyanı bütün dövlətlər idarə eləmir. Mən ona inanıram ki, dünyanı böyük ailələr, Rothschildlər, Rockefellerlər və onların himayəsində olan Ukru flaş idarə eləyir. Yəni bu dünyada, bizim bu dünyamızda bütün bu gizli dünya dövlətlərinin başı bütün zamanlarda İngilis krallığıdır o. İngilis kralının və kraliçasının oturduğu saray olub. Ona görə də günəşi sönməyən imperiya deyirlər. İngiltərə 1215-ci ildə Magna Carta-nı qəbul edən bir millətdir, bir dövlətdir. Yəni biz bu gün parlamentdə sözümüzü keçirdə bilmirik. Bir deputat bu millətin deyən bir şey danışa bilmir. 1215-də xalq yığılıb ki, vergiləri qaldırıbsa, kral donu endirib. Təsəvvür eləyisiz fərqinə qədər. 1215 2022-dir. Deputat deyir ki, birdən uşağa pul verərik. Dədəsi o uşaqdan o pulu götürər gedər, bir şorayət aralığı evə. Uşağa pampers almaz. Düşüncənin fərqliliyini görürsüz? və belə bir ölkədə <coughs> mən güman edirəm ki bu Boris Johnsonun nədir yarı ciddi yarı zarafat deyirəm amma mən kifayət qədər ciddi bir versiya deyirəm ki türk olduğuna dair son günlərin polemikalarının bu məsələdə bir belirleyici rolu var. İndi deməyərəm Erdoğan elədi bunu. Erdoğan onu hədəfə çıxartdı. Amma Erdoğan onu çox rahatlıqla Bidenə təqdim etməyə ki türkdür və ee John Johnsonun bir Osmanlı paşasının halal hünbər düz xəttlə nəvəsi olduğu meydana çıxdı. Nə yadıma düşdü, bu günlərdə də onu deyirəm. Diana, Prinses Diana İngilis kraliçasının varisinin yoldaşı idi. Yəni həyat yoldaşı idi. Kraliçanın oğlunun eləmi? İki də oğlu var idi. Və ee ailə kəsimsizliyindən bir deyim insandır. Nəyə görəsə To Delphai 2 münasibəti yarandı, bir-birini sevdilər və İngilis kəşfiyyatı və dünyada öyrəndi ki, bu Dodelfay-də bunun <coughs> hamilə şağalıb. Bu Diana. Dünyanın ən sevimli bir xanımı idi. Afrikada, Asiyada, hər də bir insan varsa, insan cütləsi varsa, kasıpların yanında idi. Onlara yardım edirdi. Mələk simalı bir qadın idi Diana. Nə baş verdi? Dünyanın gözlünün qarşısında qadını öldürdülər. Və sonra da bu təsdiqləndi, yəni bu bir çox xəbərlər təsdiqləndi, bir çox yazışmalar meydana çıxdı. İngilis gizli örgücü, İngiltərə gizli dövləti biləndə ki, Dayana bir Ərəbdən hamilə qalır. İngilis krallığının qanı qarışmamalıdır iddiası ilə gəlini öldürürlər. Dünya göz yaşaxıtdı, dayanan unutmadılar. İllər boyu indi də o unudulmuyor dünyada. Nəyə gətirdin? Yəni dünyanın sönməyən imperiyasının başında duran nazirin bir türk olduğu bilinincə, öyrəndincə və daha geniş dairələrə çıxınca onun qələmi qırılır, deyə düşünürəm. Buna da ən böyük arqument dayanaq. Demirin belədir, illah budur, yox. Rusiyanın barmağı ola bilərmi? Ola bilərmi? Rusiyanın barmağı olsaydı elə əvvəlki Gensoru da eləyərdilər da. 1 ay bundan əvvəl, 1 ay da keçməyib, 15-20 gün bundan əvvəl Barry Johnsonun eee eee səs verməsi keçirildi və Barry Johnson yenidən səs냈다 qaldı. Ey, bu nə oldu? Dünya ölkələrində belə şey olur. Baxın, Türkiyədə də Gensoru olur. Yəni etimat limiti, etimat Etimadsızlıq üçün oy vermək dünyanın bütün demokratiyalarında var. Parlamentdə mən səndən xoşum gəlməz götürürəm, gensoru veririm ki, mən sənə etimad eləm. Və bu da üstə gəl 1 bir, + 1-lə həll olunur. O qədər rahatdır ki, bu məsələ gensoru verilir, parlamentdə səsə qoyulur. Yəni 100 adam lehinə səs verdi, 99 adam əleyhinə səs verildi və salam da bu şey olmaz. Nə oldu ki? Gensoru da qəlib kəram johnson oylamalı səs verməyin yeniləyən johnson artıq başqa yol yoxdur parlamentdə başqa yol yoxdur bir dəfə gensoru verilib və bir də verilə bilər bir də verilə bilər məlum olur ki johnson gensorunu keçir etimadı qəbul edir etimad orunur buna ingilis parlamenti tərəfindən nə baş verir iki nazir oradan gedir 50 adam burdan gedir orda yəni bu o deməkdir ki Dövlətin dərin qatları Johnson üzərinə gəl bu rus barmaq ola bilməz. Heç bir rus barmaq ola bilməz. Bu böyüyən Türkiyənin qlobal gücə yaxınlaşan bir Türkiyənin bölgəsəl güc sərhədlərini aşan bir Türkiyənin baş adamının, əsas adamının Recep Tayyip Erdoğan'ın o sözləri dünyanın dünyanın diqqətini çəkib. Ya bu belə, ol, belə belə olmalıdır, belə olacaq. İndi sonra Boris Johnson NATO-ya gələrmi, gəlməzmi, necə olar onun taleyi? Ki mən onu gözləmirəm. Çünki artıq e, fərqli bir münasibət sərgiləndi və mənim e, həm Diana gözümün qabağından getməz, həm də e, xaçlı yürüşləri heç bir zaman tərk etmir vəziyyətdə qalır. Yəni Türkiyənin böyüməsini istəmirlər. Türkiyənin böyüməsini kim istəmir? Ən böyük müttəfiqi Amerika istəmir. Niyə Yunanıstanla qırğındı? Çünki mübahisəli adaların hər birinə Amerika hərbi baza qorur. Niyə qurur hərbi bazanı? Mübahisəli adaların hər birinə hərbi baza qurmaq nə deməkdir? Mən Yunanıstanın yanındayam demək. O baxımdan biz indi ora alırıq. Biz rusların çöküşünü istəyirik. Rusiyanın dağılmasını istəyirik. İstəyirik Rusiyanın yerində böyük-böyük dövlətlər yaransın. Ona görə burda özümüzü öldürürük. Azər həsrəti belə deyirik ki, ay ay hökumətin hökumət öz adamının da azər həsrə. Da Azerbaycan gedib inqilab elyəsi deyil ki, orcası. Hökumət nə deyir onu elyəsib də. Bu kanallar işləməlidir. Biz ordan işləməliyik Türk dünyasının içərisinə. Çünki biz böyük dövlətik. Böyük hədəflərimiz var. Anlatabildim mi? Azərbaycan ən azı Türkiyəyə qədər böyük hədəfləri var və ondan böyük hədəfləri var. Çünki bizim pulumuz çoxdur. Biz bu qədər pulu boş yerlərə, Qubanın yollarına, nə bilim beton yollara tökməməliyik. Bunu Tanrı bizə verib. Tanrı bizə bir missiya yükləyib. Biz fərqində olmalıyıq. Tanrının missiya yüklədiyi dövlətlərdən də Azərbaycan. Ona görə Biz burada özümüzü öldürürük ki, bu belə deyil. Bu biz deyilik. Biz daha fərqli olmalıyıq. Hər yerdə olmalıyıq, hər yerdə. Kimdir? O bayırbucaq türklərinin lideri olmalıyıq. Yanında adamımız olmalıdır. İran'da olmalıyıq. Yanında adamımız olmalıdır. Xomeyni'nin yanında adamımız olmalıdır. Parlamentdə adamımız olmalıdır. İran parlamentində Azərbaycanlı millət vəkilləri var, deputatlar var. Onların heç olmasa yarısı bizə işləməlidir. Və bunu hamısını indi deyirəm, mən deyirəm jurnalist kimi deyirdi amma bunu eləməliydi, dövlət eləməliydi bunu. Qadaristanda olmalıyıq, Qırımda olmalıyıq, Başqırdistanda olmalıyıq. O orada o o ərazilərdə olmalıyıq. Yakutstandan, nə bilim Sibir, nə bilim Mara, rəhmətlik xeyrinizə deyirdilər, Çukot yox, çoxudur. Yəni bütün dünyada olmalıyıq. Bizim ona resursumuz, imkanlarımız var. Yeri gəlmiş ki, Yaponiyada bu gün keçmiş baş nazir öldürdülər, amma Yaponiyanın Yaponiyə heç bunu tınlamadı. Nə seçkiləri qorandırmadın, heç bir şey eləmədin. Bu bilisiz nə deməkdir? <coughs> İraq olsun, müqayisə eləmək istəmirəm. Azərbaycanda belə bir hadisə olsa, olar. Yəni <coughs> keçmiş baş nazir həddində təsir olan bir partiyanın lideri olan bir adam öldürsə olar. Amma o dövlətlər güclüdür ki, onlar demokratikdir və onlar öz ölkələrinin insanların rəyinlə dövlət olurlar. Və biz onu eləməyəcəyik. Biz onu eləməliyik. 1 Abidqa Foro məhkəməsi dünən ölkəni silçələdi. O tərəf, bu tərəfə. Ümumiyyətlə niyə belə hadisələr baş verir ki? Nə üçün bu hadisələr olur? Buna bir cavab gətirən instansiya varmı? Əziz tamaşaçılar, bəzən adam elə gəlir ki, <coughs> tunel çəkir Erməniyə. İlham Məmmədov. Tunel nə də ki, dünənləri dünən Bir qızıl techtimiz teşlim, var, içinə qan quşuruq. Sentyara Sadıqova yazıram. Bu insanlar niyə belə düşünməlidir? Dövlət bunun üzərində baş sındırmalıdır. Kəlbəcərdə yağış yağıb tuneli söküb aparıb. Əbəsiz e, nə tə tikisiz bu tuneli? Deməli, himi yoxdur. Möhkəmlənməyir. Armatur yoxdur. Anlata bildimmi? Betonu oğurlayıblar. Sementdən basıb yeyiblər. Əbən bu nə tərl tipsizsiz bir dənə yağış yağdı, sürüdə aparır. Hələ Kəlbəcəli işə getməmişik, hələ ayağımızı da ora qoymamışıq. Necə olur ki? Necə olur ki? Bir yağış aparır hər şeyi. <coughs>